Şəkidə yanğın olub, rayonun qoxmuq kənd sakini Rauf Nəbiyevə məxsus 3 otaqlı ev anidən alışıb. Alov qısa müddətdə bütün evi bürüyüb. Yanğının söndürülməsi üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki yanğından mühafizə hissəsinin texnika və canlı qüvvəsi cəlb olunub. Həyətyan ərazidə saxlanılan quru ot bağlamaları da alışdığından yanğının söndürülməsi çətinləşib. Hadisədə xəsarət alan olmasa da ev tamamilə yanaraq külə dönüb. Yanğının baş vermə səbəbləri araşdırılır. Qəsdən od deyildilər. Kimsə qəsdən od deyildilər. İşıq yanmayan vəziyyətdə. Deyəsən ki, zamkanı eləyib, nəsə işıqdandır. Bu işıq itən vəziyyətdədir. 600-700 dənə presi, bir də 3 dənə otaq, hazır düzəldən otaqlar da yanıqdır tərtəmiz. Mən aşağısı olmuyor.